Ay, belə hər vaxtınız xeyir, cüməniz uğurlu olsun. Bəli, bugün həftənin 5-ci günü saat 11:30-u göstərir. Həyəcan dolu beş gəlin başladı. 4 qızla yarışırıq, 4 qızla. Bilirsiniz ki, bu həftə Səidə səhhətində baş verən o bəzi dəyişikliklərdən yarışı tərk etdi. Amma yarışı tərk etmək o demək deyil ki, biz bütün hər işimizi qoyduq, oturduq. Xeyr. Bax, bu xanımlar cehiz uğrunda yarışır, cehizimiz isə qonağımız var, Bolmaqdayıq axı. Bolmaq qonaqlı qaralıdır. Niyə? Çünki bolluqdur deyib, hamı elə bura gəlir. Bəli, bizim evdən mebelimiz, Karacadan hədiyyəmiz, sponsorlarımızdan da kiçik hədiyələr bizim qaliblərin olacaq. Beləliklə, cehiz uğrunda yarışa hazırıq qızlar. Bəli. Ən maraqlı tapşırıqlardan biri. Cehiz onlardan biri üçün əl çatmaz olacaq. Kim mübarizəni yarıda tərk edəcək? Yağmaya nezlə dəvəz etmək olacaq? Qıraqlar açıb tökülmüşdü, yanmışdı. Qaynananın qərarı ədalətli olacaqmı? Çox təəssüf ki, qızların o düyləri ki... Biləcəksiniz. Mən o sənin səmiyyətinə inandım. Bütün bunlar bugün 5 gəlində. Tapşırıq cibimdən çıxır. Çünki siyahı var. Qızlar, bu 4 kağızda, vərəqdə 8 adda ərzaq və qeyri-ərzaq məhsulunun, malının adı yazılıb. Duz da ola bilər, çəngəl də ola bilər. Boş qab da ola bilər, yağ da ola bilər. İndi daha nə var, nə yox, nə edəcəksiniz? 15 dəqiqə sizə vaxt veririk. Ürəyiniz hansını istəyir götürərsiniz? Yəni, bu, bunun deyən elə, baxmaq yoxdur, alırsınız, qaçırsınız. Çünki düşüb zəmbil götürməlisiniz hələ. Yəni, götürəcəksiniz bu siyahıları. Bir-bir orada 8 adda nə varsa qaça-qaça tapmalısınız. 15 dəqiqədən sonra burada sizi gözləyirəm. Götürün. Vaxt getdi. Vaxt getdi. Cəld. Cehiz uğrunda yarış çox maraqlı bir tapşırıqdır. Dinamik tapşırıq. Əyin başlarında da qızlar artıq soyundular ki, isti olmasın. Bolmart həm bolluqdur, həm sərinlikdir. Həm də istilikdir. Bura belədir. Hamzə və safetqaları haradadır? Bura. Harada? Eləyə bildiniz, siyahlarınızı cürmüyün. Siyahını nə inirsiniz? Mən nə biləm, orada nə var idi? Pazarlıq edirdiniz. Pazarlıq edirdik, bəli. Bu sənindir. Hanı bəs yax, almısam. Deməli belə, ən erkən işi yekunlaşdıran bizim Sevil oldu. Sevil cəld idi, cəld. 5 dəqiqədə artıq. İlk 5 dəqiqədə işi yekunlaşdırdı. Elə isə...
Ruhi hələ bilmirəm hardadır. Bolmartın hansı hissəsindədir, maşallah olsun. Gələr görə neyniyib. Amma çox gecikdi. Deməli belə, dedikcə göstərirsəm, möcüzə paçka yağı, zeva salfeti, cırmısan deyə burada oxumaq olmur. Göyərti, kəröz almışsan, afərin almışsan. Sonra paltar şpilkası, paltar şpilkası alıb, qab yuqubqası, bəli, süngəri. Deməli, çayımız, əkbər çayımız, makaron və bir ədəd də patron. Tamamilə yerində. Səndə necədir vəziyyət? Yaxşı eləmişsən, paltar şpilkası. Paltar şpilkası demişdi, tapçıqanı harada? Paltar şpilkası. Hə, bəs paltar şpilkası hanı? Tapçıqa nədir bəs? Səhv etmişəm. İkisini də səhv götürmüşsən, buy. Sən nəyə səhv salmışsan ki? Sən niyə gecikmişsən? Mən getirdim, qab qaşıq çəkdim. Aaa, qız sən nəyə düz gətirmişsən, makaron? Qab qubqası, qab qubqasının əvəzindən qab gətirib. Qab qaşıq. Sarı kök haradan gördün? Sən burada... Qab qubqasını elə oxumuşam. Qab qubqasını... Qab qaşığı oxumuşam bunu. Bir paçka duzu almışsan, zeva salfeti yoxdur, sənin bazarlığın sayılmır, qızım. Sən bütün aləmi qatmışsan, mən başa düşmədim niyə? Yəni, çox aydın şəkildə. Bu nədə almışsan? Bu var idi. Hansı qulağından eşidirdin bunu? Bu qulağından. Bax, qulağı sıxım sənin indi. Tamam fərqli, alınmadı. Cəza var, cəza. Çaşar insan birini səhv eləyər, ikisini. Bu hamısını səhv eləyib. Alınmadı. Keçirik indi. Burayı da yığa bilərsən onu. Ver mənə, bir-bir mən sayım. Deməli belə, makaron, zibil kloku, yəni paketləri, aferin. Özü də birinci bitirdi, ha. Bizim tarlanın kompotu, bəh-bəh, özü də zoğal götürüb. Zeva salfeti. Zeva salfeti. Patron bir ədəd. İkisini birdən götürüb, özü də. Əkbər çayı. Qab qubqası, yəni qab süngəri və paltar şpilkası. Əla. Əla. Bacarıq başqa şeydir. Sən hamısını almışsan. Amma vaxtda sən gecikmişsən, bilirsən. Zeva salfeti, bir ədəd. Bir ədəd keçub. Patron bir ədəd. Paltar şpilkası. Bizim tarlanın kompotu əlində. Çırparsan təpəmizə haq. Qap süngəri. Möcüzə yağı. Möcüzədir bu? Fərqlidir. Fərqlidir, olmaz. Möcüzə yağı dedik sənə. Çünki o bizim sponsorumuzdur. Bir ədəd limon. Limon burada. Mən başa düşmədim, bu nədir? Mayonez. Hanı mayonez? Möcüzə yağını mayonez necə görmək olar? Sayılmadı. Deməli, səndə var idi hamısı, hə? Yox da, indi vaxt deyəndə ki, biz vaxt ərzində, sən tez elədinsə, amma biz vaxt vermişik, vaxt ərzində də iki qız, deməli, Sevil və Nərmin. Dörd qızdan iki qız tapşırığı mükəmməl yerinə yetirdi. Üçünüz də indi yığışırsınız, lamiyəni küncə qoyursunuz. Beləliklə, mətbəxtdə işimizi davam etdiririk. Maraqlı bir şey olmalıdır, bilmirəm nədir, çünki burada mən müxtəlif ərzaqlar görürəm. Qızlar, necəsiz? Yaxşı. Ay, belə həmişə yaxşı olun və bizim verilişimizdə ilk dəfədir ki, iştirak edən aşbazımız var. Adı da Rüyaldır. Bəli, Rüyal, xoş gəlmişsiniz. Necəsiz? Allah razı olsun, nəsə yaxşı. Grand Otel. Bəli, Grand Otel. Neçə ildə aşbaz işləyirsiniz? Mən hansı 13 ildir. 26 yaşımdan şef işləyirəm. Şef? Papağınızdan bildik ki, şef aşbazdır. Bugün biz Fransa mətbəxinə... Bəli. Nə olacaq? Üst turu Fransa mətbəxinə, Cordon Bleu.
Gordon Blue. Bişiririk, yeyirik. Bura nələr gedir? Yəni burada olan masamızın üzərində olan. Filet yumurta da qaymaqdır. Qarnili tərəvəzli düyüdür. Aha, tərəvəzli düyü. Artıq orada bu biberlərdən olacaq tərəvəzli düyü. Aha. Pendirdir, vesinə kalpasadır, qaymaqdır. Mozzarella pendirdir, toyuq filesidir. Duz üstü. Əla, viçina. Bu nəyə qatılacaq ki o? Viçina da var, sarma. Ət də var. Oo, bu nə maraqlı bir şeydir. Gordon Blue. Biz yavaş-yavaş başlayaq. Mən daha soruşmuram. Ay qızlar, Gordon Brown bişirmişsən deyicək, onun adını bilmirəm nədir. Ona görə də bilmədiyimizi də elə 5 gəlində öyrənirik. Elə isə başlayaq. Bu nədir? Qışqırmağım gəlir, elə ona görə eləyirəm. Biraz tez elə. Tez elə, bax, biraz tez elə. Əmrə bax, aparıcıdır, biraz tez elə. Mən bilmirdim ki, paltar şpilkasının əvəzinə paltar da gətirir. Yağı mayonezlə də əvəz etmək olurmuş. Belə şeylərlə də rast gəldik. Çox təəssüf ki, çox təəssüf ki. Qızların o düyləri çiğdir. Ala çiyarı şey, çiyarı bir şey. O düyünü, məsələn, mən yemənim. Yarışmaq çox yaxşıdır. Baxır, harada, necə və kimlə. Hazırdır. Çox gözəl görünüşü var. Çox, çox fərqli bir şeydir. İndi onun kəsimi, onun nəyisi, hamısını bir-birsiz görəcəksiniz. Və düyü tərəvəzlərlə bişmiş, o da bir gözəl görüntü yaradır. Məsələ burasındadır ki, dada baxma olacaq indi. Amma mən burada olmayacam. Bilirsiniz niyə? Çünki mənim Avropa mətbəxi ilə bağlı həmişə Elmirə xanımla mübahisəm düşür. Mən deyirəm ki, Avropalılar tərəvəzi, hə? Onlar hər şeyi ala çiğ saxlayırlar. Aldın. Bəli. Aldın çiğ. Bəli. Çiğ saxlayırlar. Elmirə xanım deyir, yox, bu bişməlidir. Mən deyirəm, dəmdən dəmə. Elmirə xanım deyir, yox, həmdən dəmə. Ona görə də nə şiş yansın, nə kabab, mübahisə doğurmamaq üçün bugün aşbaz qızlar və Elmirə xanım tək qalacaq. Mən isə...
Bugün həftənin cümə günü, sonuncu həftəmiz bizim üçün iş həftəsi, yəni 5 gəlin üçün. Və birazdan keçirik yaylığa. Amma çox maraqlı deyərdim bir əyləncə var. Qızlarımızın 6-cı hissini yoxlayacağıq. Görək qızlarımız nəyi necə ayırd edə bilir. Beləliklə, bir dəqiqə ərzində görək Lamiyə nəyi necə tapa biləcək. Hazırıqsa, onda gedəcəyik. İndi qoyun qoşaq. Aha, vaxt getdi. Buyurun.
onu gözləyək. Mən bilmirdim ki, paltar şpilkasının əvəzinə paltar da gətirir. Yağı mayonezlə də əvəz etmək olurmuş. Belə şeylərlə də rast gəldik. Çox təəssüf ki, çox təəssüf ki, qızların o düyləri çiyidir. Alaçı yarışı, çiyarı bir şey. O düyünü, məsələn, mən yeməliyim. Yazmışıq ora qabı yuyan, gedib belə qabı gətirib qoyulmaq. Elə yaxşı. Yumaqda da yumaq lazım deyil, nəyə lazımdır? Əti cırıq-cırıq elədi, bükmə qaydası qıraqlara açılıb dökülmüşdü, yanmışdı. Mən o sənin səmiyyətinə inanmıram. Sən səmimi danışmırsan. Yarışmaq çox yaxşıdır. Baxın, harda, necə və kimlə. No, nədir? Və salam, 3 əşya ayıb olsun sənə. Qızlar ikisi də 6-6 tapıb. Beləliklə, sonuncu iştirakçımız bu kimdir? İndi görək, 4-cü və sonuncu iştirakçımız Sevil nə edəcək? Baxaq, 1, 2, 3, buyur.
Say baxımdan tapdılar. Həftən cümə günü, cüməniz xeyirli olsun, günümüz uğurlu olsun. Kim üçün bugünkü gün uğur gətirə bilər, kim üçün ümumiyyətlə sakit bir gün keçə bilər, kimi sabahki şənbə gününə, bazar yəni gününə, istirahətinə ayıra bilər, kimi də nə bilim. Məsələn, mənə maraqlıdır, sabah Nərmin şənbə günü nə edəcək evdə? Nə edəcəksiniz evdə, qızlar? Bax, deyin, harasa gedəcəksiniz? Dincələcəm. Dincələcəksən. Bu 5 günün, belə deyək də, yorğunluğunu çıxartmaq lazım. Deyirəm, necə, yorğunluğu necə çıxartmaq? Baş atıbsız, qollarınız yorğunluq. Necə çıxardırsan yorğunluğu? Yatırım. Sən? Görüləsi işlərimi görürüm. Əslində, bax, düzgün deyil. İş görmürsən. Ümumiyyətlə, istirahətdə istirahət edirsən. Düzün nərmin eləyir. İş görmək üçün deyil şənbə bazar. İşi artıq 5 gündür görürsən. Sən? Məndə uşaqların paltarı yığışıb qalır, tütlənməliləri. Niyə ki, uşaqlar özləri tütləsin də? Yox, oğlan uşağıdır, qızdır. Dərsə gedirlər, gəlirlər onlar. Yenə də ana. Sevilsən, nə edəcəksən? Sabah saat 9-da çəkilişim var. Bəli, fotoqraf qızımız sabah iş başındadır. Bəli, mən də çalışıram. Bazar günü də serialın çəkilişinə gedirik. Yəni, hərəmizin həyatında bir iş olur. Qazandığımız bir yer olur, qazanc mənbəyimiz. Və bu xanımlar da qazanmaq üçün yığışıb bura yarışırlar, cehiz uğrunda yarış. Bugün nə iş gördünüz, indi bir-bir deyəcəyik. Mətbəximizdə bir fransız mətbəxinə müraciət etdik, təşəkkür edirəm. Və yemək fərqli idi, hə İmra xanım? Siz də bəyəndirsiniz. Maraqlı bir şeydir. Hətta Kiyev kotletinə də bənzətdi. Yox, bu daha maraqlı idi. Bu daha maraqlı idi. Çünki toyuq ətinin içində, qərbə-qərbə şeylər, onun yanında o qarniri düyü, rəngli biberlərlə çox gözəl bir tandem. Bolmart isə bizim üçün daha rəngarəng oldu. Deməli, Bolmartda 4 qızın 4-ünə siyahı təqdim edirik. 8 adda, nə bilim, əşyalar da orada satılan, qeym də ola bilər, yemək də ola bilər, göyərti də ola bilər, limon da ola bilər və yaxud ki, tapşıqı da ola bilər, əqqabı da ola bilər. Bir sözlə, rəngarəng bunlara siyahı tərtib etdik. Mən bilmirdim ki, paltar şpilkasının əvəzinə paltar da gətirir. Qaşıq olmayan yerdə qaşıq da gətirmək olar. Artıq üzünü tutdu, bilir söhbət kimi mən dedim. Mən bilmirdim ki, yağı mayonezlə də vəz etmək olurmuş. Belə şeylərlə də rast gəldik. Və neçə ilin evdə arxalıma, hələ gedir paltar ütüləməyə. Və bu iki xanım əsasən də Sevil, məsələn, vaxt vermişdi. 10 dəqiqə, 15 dəqiqə vaxtın 5 dəqiqəyə 2 mərtəbəni söktü, yıldı. Bulmartda hələ belə şey olmamışdı. Və Nərmin də yəni, verilən bütün o siyahıdakıları tam şəkildə, dolğun şəkildə gətirmişdi, zəmbilinə doldurmuşdu. Beləliklə də Bolmartın iki iştirakçısı bugün seçildi. Bax belə, əyləncə heç, bunların özünün həftəlik əyləncəsi idi, maraqlı keçdi. Və buyurun İlmir xanım, əsas dayanırıq yeməyiniz. Çox sağ olun. Hə, yeməyin üstündə dayanırıqsa, əslində qalanda çox gözəl bir desert idi. Sağ olsun, aşbazı bir yenilik idi. Yəni, onu mən də heç eləməmişəm evdə, əslində. Çox maraqlı bir şey idi. Amma çox təəssüf ki, çox təəssüf ki, qızların o düyləri çiğ idi. Bişməmişdi. Bir dənə Nərmindən başqa. Diri idi. Üçünün də yeməyində düyü diri idi. Mənim xoşuma gəlmədi. Dadı, duzu da belə də deyim ki, super eləmişdilər, yox. Yəni, mən onu aşbazdan da soruşdum. Bircə dedi ki, o qızınki dəqiqdir. Oba. Hə. Nə deyim, valla, indi Bolmartda da ki, niyə eləyə bilməmişsiniz, ay qızı? Nə, biraz. Niyə? Mən sizə demişəm, yox, Rüya xanım. Mən sizdən tələb, onlardan tələb elədiyimi sizdən eləmirəm. Sizdən daha çox tələb eləyirəm. Siz daha çox eləməliydiniz.
Yəni siz təcrübəli insansınız. Yəni yağı elə bil ki, bizim yağını götürməyə əvəzinə başqa yağ götürmüşəm. Biz yazdığımız şeyi sponsorumuzun yağından aldıq. Yağ elə oxumuşam, yağ götürmüşəm. Bir dənə mayonez. Mayonezlə nə pişirəcəkdiniz içinə? Sən lamiyə, niyə? Hərəfləri qarışdırdım. Niyə ki? Paltar, kim yazmışdı? Şpilka. Xeyr, əslində doğru yazmışdı Mətanət xanım, mən səhv oxumuşam. Mən yazmamışdım əslində, onlar da yazmışdı, sadəcə yox. Məsəl üçün, eyni şey idi. Eyni paltar şpilkası, bu çarşı paltar görüb yanındakını oxumayın, tələs-tələsdən. Elə yeməkdə də düyünü pişirməmişdi, birini eləmişdi, birini eləməmişdi. Adını eşidib düyüsünə fikir verməmişdi. Ay, sağ ol, hə. Yazmışıq ora qab yuyan, gedib elə qabı gətirib qoyunmaq. Elə yaxşıdır. Yumaqdan əsələ. Yumaq lazım deyil, nəyə lazımdır? İşlədim olsa tullayacaq. Neysə. Qızlar, bugün cəmi cümlətəni iş görmək, iki dənə iş görmüşsünüz. İki işin ikisini də nərmin eləyib. Sizin heç biriniz yox. Hoppa! Ona görə də bugün yaylı nərminə çatacaq. Yatıb sandır nərmin. Həm də yaylı. Deməli, bugün nərmin seçdim, hə? Buyur, bəli. Təbrik edin. İki yaylıq nərmin də həftəni belə tamamlayır. 3 yaylıq lamiyədədir, 3 yaylıq sevildə və 2 yaylıq da bizim ruhiyyədə. Maraqlıdır, hə? Üçünüz də sakit dayanınız. Nəsə demək istəyirsən, sevil, buyur. Nərmin... Nərmin niyə yaylıq aldı, hə? Niyə? Niyə almamalı idi ki? Hə, sevil? Yeməklərinə görə. Çünki ona yemək hər dəfə usta köməkli eləyir. Kələm dolmasında da usta elədi, duzunu, əsas yerlərini duzudu, pomidordu, onları tökdü, bükməsinə hətta, kevsk, qordiyan bulu yeməndirə, ümumiyyətlə, qız əti cırıq-cırıq elədi, bükmə qaydası qıraqları açıb tökülmüşdü, yanmışdı. Mən orada yanıq görmədim. Qırağımda var idi. Operatorlarımız da gəldi, çəkdi, adətən mənə inanmır Nərmin, onu mən göstərdim ki, bunu çəkin, o bükmə qaydası prosesini. Mən də prosesini. Sənə sevil, gəl deyək ki. Mən o sənin səmimiyyətinə inanmıram. Sən səmimi danışmırsan. Mən özüm də orada şahid oldum, onun yeməyindən datdım. Yalnız onun düyüsü yaxşı pişmişdi, pükməyi də eləsin, hamı kimi pişmişdi də. O düyünün, Ümrə xanım, usta özü də dedi ki, bir axtçana tam hər pişməli. 90%. Usta sizin yanınızda dedi mi ki, ən yaxşı nərmindədir? Dedi mi? Onda bəs niyə demədi ki, mən demişəm biraz çiğ qalsın? Siz ustanın yanında niyə demədiniz ki, bəs bizə belə dediniz? Usta özü də dedi ki, yəni mətbəxlərdə, yəni Avropa mətbəxlərində biraz çiğ qalmalıdır. Bəli, mən ona razıyam, belə dedi. Amma ki, siz... Dedi, mənim yanımda, mən soruşdum. Dedi ki, bir dənə qızın giymiş. Bax, onda deyərdiniz də. Elmirə xanım məhz onun dediyinə əsaslanaraq deyir. Demir ki, belədir, deyir, usta belə dedi. Ala çiğ ayrışı, çiğ ayrı bir şey. Yox, çiğ deyil idi, nərmin. Bəlkədir də, suya salıb çıxartmışdınız. Bəlkədir də, o düyünü məsələn, mən yemənim. Yemədi, getdi. Bu qədər. Təbrik edirəm qızlar sizi. Yəni, bu həftə tam arxayınlıqla səhidə gedəndən sonra bildiniz ki, bu həftə heç kim çıxmayacaq. Ona görə də dördünüzü də təbrik edirəm. Amma gələn həftə belə olmayacaq. Gələn həftə sizin qazandığınız hər bir yaylıq sizin üçün çox önəmli olacaq ki, yarım final kimin üçün olacaq? Yəni, gələn həftə bir qız da getsə, deməli, artıq yarım finaldır. Beləliklə, gələn həftə Nərmin, Lamiyə, Ruhiyyə və Sevil yarışacaqlar. Yarışmaq çox yaxşıdır. Baxır, harada, necə və kimlə. Buna xayiş edirəm, diqqət yetirin. Salamat qalın.